Ermənistanın paytaxtı İrəvanda Ermənistan-Xorvatiya oyunlarında təxribat törədilib. Təxribatı izləyənlər arasında Ermənistan parlamentinin sədri Alin Simonyan da olub. Əgər Ermənistan hökuməti sülh istəyirsə, UEFA Euro 2024 oyunlarında separatçıların bayrağını nümayiş etdirənlərini cəzalandırmalıdır. Media TV xəbər verir ki, Ermənistan-Xorvatiya oyunlarında daha bir insident yaşanıb. Belə ki, tribunaya toplaşmış azərkeşlər arasında dava düşüb. Erməni fanatlar dırnaqarası əsl qonaqpərvərlik göstərərək xorvat azərkeşlərinə hücum ediblər. Erməni mətbuatının məlumatına görə hadisə nəticəsində bir nəfər xəsarət alıb. O arenadan çıxarılaraq xəstəxanaya aparılıb. Gracias.